Mövcud sel və daşqınlarla müşahidə edilən qeyri-sabit hava şəraiti mayın 4-ünə kimi davam edəcək. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Aysif Verdiyev bu barədə məlumat verib. O bildirib ki, Kiçik Qafqazın bir sıra ərazisində yerləşən çaylarından sel keçəcəyi gözlənilir. Hazırda Şamaxı rayonunda yerləşdirdiyimiz radar vasitəsilə apardığımız müşahidələrə görə Yevlağ, Mingəçevir, Balakən, Şəkidə, eyni zamanda Biləsuvarın bəzi ərazilərində leysan yağdığı müşahidə olunur. Ən çox yağıntı isə Göranboy rayonunun yuxarı Ağca kənd qəsəbəsində müşahidə edilib və bu təxminən 3 aylıq normaya bərabər yağıntı kimi qeydə alınıb deyə qurum rəsmisi əlavə edib.